Salam hər kəs, yutdasa yine bir gün biz Avtosentr Avtosalonumuza növbətdəki Trikçer Avtosentr sattık. 210 milyona verdik yine Trikçer Premier 24 bin kilometr xalad yürüyeni taptazan masiyyini. Avtosentr Avtosalonumuzda yine hər xil türdeki avtomaşinlar var, gələ verəsdə. Sizin oxşas maşinlarımız köp. Bugün 25. oktyabr 2024 yıl. Həm mən etibarcına rəhmət sağ olunlar.